Bu il mayın 9-da fəaliyyətə başlayan Dost Mərkəzi indiyədək 22 mindən çox vətəndaşlığa xidmət göstərib. Bu ilin sonu və növbəti ilin birinci rübündə isə 3 mərkəzin açılması nəzərdə tutulur. Qısa müddətdə bu şəbəkə genişləndirilərək ölkə ərazisini tam əhatə edəcək. Əməkdaşımız Əntiqə Fərəcivanın reportajını izləyək. Asan xidmət kimi Dost konsepsiyası da Azərbaycanın brendinə çevriləcək. Bunun üçün kifayət qədər əsas var. 3 aya yaxındakı fəaliyyətə başlayan DOS agentliyi qısa zaman ərzində 22 mindən çox vətəndaşın sözün əsl mənasında dostuna çevrilməyi bacarıb. 126 sosial xidmətin vahid məkanda təqdim edildiyi DOS mərkəzindən vətəndaşların tam məmnunluq səviyyəsi 93%-i keçib. 4% də əlavə olaraq qismən məmnun vətəndaşlardır. Yoldaşım birinci qrup 50 ildir, prezidentin müavinətinə kömək elədilər, müavinətin kartını aldıq, yoldaşım da alır indi həmin müavinəti, mən də qulluğa görə müavinət alıram. Amma indi hal-hazırda mən yoldaşıma görə, kurorta istirahətə getməyinə görə gəlmişəm bura, sənət götürməyə. Dost mərkəzi bizə nə lazımdır, elədi. İnsanlara çox mədəni qulluq eləyirlər. Bura gəlmişik, mən burada çətinlik çəkmədim. Heç bir dəfə gəldim, kağızımı verdim, dokumenti verdim, güzəldim. Dost mərkəzi əhalinin məşğulluğu, əmək, sosial müdafiə və təminat sahələrində vətəndaşlara göstərilən xidmətlərin keyfiyyətinin yüksəldilməsinə, şəffaflığın artırılmasına xidmət edir. Vətəndaşlar burada müraciət etdikdə qanunvericiliklə onlara düşən hüquqlara istifadə edərək kart, pensiya kartları əldə edirlər, ondan sonra Qarabağ müharibəsi veteranları müraciət edirlər, uşağın adı olmasına görə bir dəfəlik müavinətlə əlaqədar müraciətlər bizdə çox olmuşdur və bu aydan başlayaraq aprel ayında Cənab Prezident tərəfindən imzalanmış fərmana əsasən Qarabağ müharibəsi veteranlarına və birinci qrup əlillərə baxan şəxslər üçün ayrılmış təqaüd üzrə müraciət etmiş şəxslər artıq ödənişlər həyata keçirilməyə başlamışdır. Görülən işlər vətəndaşların məmnunluğunu daha da artırır. Bugün DOS xidmətində çox gözəl xidmətlər də mövcuddur. Çox sağ olsunlar, yeni gənclərimiz işə cəlb olunublar. Eyni zamanda əlilliyi olan şəxslər üçün də böyük bir şanslar var burada. Müraciətin növbəti göndəriş putovka ilə bağlıdır, yəni müalicə müəssisəsi ilə bağlı. İnanıram ki, tez bir zamanda həll olunacaq. DOS xidmət elə adı ilə bağlı çox yüksək səviyyədədir. Sanatoriya gedirəm, gəlmək üçün. Razıyam. Müraciətlərin çoxluğu nəzərə alınaraq ilin sonuna dək növbəti mərkəzin fəaliyyətə başlaması istiqamətində ciddi iş aparılır. Bu ilin sonu və növbəti ilin birinci rübünə 3 mərkəzin açılması ilə Bakının 80% əhatə olunacaq. Növbəti mərhələdə daha bir mərkəzin istifadəyə verilməsi ilə paytaxt tam əhatə ediləcək. Regionlarda isə ümumilikdə 31 DOS mərkəzinin açılması nəzərdə tutulur. Yəni qısa müddətdə bu şəbəkə genişləndirilərək ölkə ərazisini tam əhatə edəcək. Bu isə o deməkdir ki, mərkəz sözün hər iki mənasında vətəndaşların dostu olacaq. Əntiqə Fərəcova, Vüsal Nəsirov, xəbərlər.